Qida Təhlükəsizliyi Agentliyi bağlanan bazarların yenidən açılacağını demişdi. Bunun üçün sahibkarlar həmin məkanda sanitar-gigiyenik normaları təmin etməli, bazarı yenidən qurmalı idi. Artıq Respublika üzrə bəzi heyvan satışı məntəqələrində işlərə başlanılıb. Paytaxtda isə heç bir irəliləyiş yoxdur. Hazırda olduğumuz bu məkan, daha dəqiq desək, Binəqədi mal bazarında vəziyyət dəyişməz qalır. Çünki burada heç bir iş görülməyib. Alıcılar, eləcə də satıcılar mal bazarının nə vaxt açılacağı ilə bağlı dəqiq məlumat gözləyirlər. Dəqiq olan odur ki, heç bir iş görülmədiyi tədbirdə heyvan bazarlarının açılmasından söhbət gedə bilməz. Qida Təhlükəsizliyi Agentliyindən bildirildi ki, heyvan bazarlarında dezobal yerlərin quraşdırılması, heyvanların saxlanılması üçün sahələrin yenilənməsi, ərazinin təmizlənməsi işləri görülməlidir. Həmçinin baytarlıq nəzarəti üçün zəruri infrastruktur yaradılmalıdır. Agentliyin regional bölmələri tərəfindən onlara müvafiq metodiki dəstəklər də göstərilib, layihələr də təqdim olunub. Hələ də apardığımız müşahidələr onu göstərir ki, qeyd etdiyimiz kimi müvafiq baytarlıq norma və qaydalarına uyğun şəkildə heç bir işlər görülmür. Buradan həmin heyvan bazarlarının sahiblərinə xəbərdarlıq edərək bildiririk ki, bu heyvan bazarlarının fəaliyyəti mümkün olmayacaq. Əgər hər hansı bir sualları olarsa, buyurub bizə, agentliyin 1003 qaynar xəttinə müraciət edə bilərlər. Eyni zamanda agentliyin müvafiq regional bölmələrinə də müraciət oluna bilər. Buna baxmayaraq, Bərdə, Zaqatala, Şamaxı və digər rayonlardakı heyvan satışı məntəqələrində işlər görülür. Onların yenidən fəaliyyətinə icazə verilməsi məsələsinə baxılacaq.